Mən indi sizə Zərdüşt Əlizadənin öz qəzetində İstiqlal adlı qəzet çıxardırdı Zərdüşt Əlizadə. Azərbaycan Sosial Demokrat Partiyasının qəzeti idi. Və Əbülfəz Elçibəyin hakimiyyəti zamanı söz azadlığın olmasın tənqid edən Zərdüşt bəy, yəqin ki, danmaz, dansa mən əlaqədar məqaləni də buradan oxuyaram sizə. Və deməli, qəzetində bilirsiniz nə verirdi? Milli hərəkatın, Azərbaycanda müharibənin getdiyi, Zərdüşt Əlizadə həmin hakimiyyəti millətçiliyi deyib davam edir. Qəzetində Özcalanın qəhrəmanlığı ilə bağlı səhifələrlə yazı gedib. Mənim hamısı arxivimdə qalır. Abdullah Özcalanla bağlı. Bu günləri, bu gün hələ Azərbaycan hakimiyyətin PKK ilə nə qədər yaxınlıqda ittiham edirlər, amma hələ ki, şükürlər olsun ki, hökumət qəzetləri bu cür şeyə gedib Özcalanı qəhrəman kimi təqdim edə bilmirlər. Amma Zərdüşt Əlizadə təsəvvür edin, 92-ci ildə bunu edirdi. Alt cəbhəsi hakimiyyəti iş başında olarkən. Amma o məsələyə toxunmayacağım. Mövzumuz budur ki, Əbülfəz Elçibəy Heydər Əliyevi hakimiyyətə gətirib, hamı Zərdüşt Əlizadə və s. hamı buna qarşıymış. Bunu Əbülfəz, bircə dənə Əbülfəz bəy edir. İndi Zərdüşt Əlizadənin öz yazısından oxuyaq. Görək o nə deyirmiş o vaxt. Mən indi ekrana gətirirəm Zərdüşt Əlizadənin məlum yazısın. Elnur bəy, sən onu görə bilməyəcəksən, amma mən buradan oxuyum. Qoy izləyicilər də eşitsin. Əziz dostlar, kim ki bu məqalənin tam mətnini istəyir, mənə yaza bilər. Mən başa düşürəm ki, ekrandan oxuya bilməyəcəksiniz. Məqalə böyükdür. Amma Heydər Əliyevlə bağlı olan hissəsin mən bir yerin oxuyacam. Ümid edirəm ki, hamınız üçün maraqlı olacaq. Bir daha xatırladım ki, bu məqalə Zərdüşt Əlizadənin İstiqlal adlı qəzetində çıxıb, efirdə görürsünüz, Azərbaycan Sosial Demokrat Partiyasının qəzeti. Qəzet 29 aprel 1992-ci ildə dərc olunub. Bu o tarixdir ki, hələ Əbülfəz Elçibəy hakimiyyətə gəlməyib, Əbülfəz Elçibəyin Heydər Əliyevi hakimiyyətə gətirmək məsələsi də təbii olaraq gündəmdə deyil. Böyük məqalədə amma Heydərlə bağlı olan hissəsini oxuyuram. Bir daha təkrar edirəm, kimə lazım olsa məqaləni tam verməyə hazıram. Stata keçirəm. Elə isə dövlətimiz dağılandan sonra qayıdıb xilas etmək əvəzinə elə indi gəlsin. Heydər Əliyev deyir. Deyir ki, Heydər Əliyev dövlətimiz dağılandan sonra qayıdıb xilas etmək əvəzinə elə indi gəlsin. Yəni 92-ci ilin aprelində deyir bunu. Azərbaycana onun indi qayıtması daha xeyirlidir. Özünü demokratik qüvvə adlandıran aparıcı Azərbaycan Xalq Cəbhəsi, ziyalı təbəqəmiz hələ demokratiyaya hazır deyil. Erkin Qədirli necə xatırladır? Yəni Zərdüşt Əlizadə deyir ki, biz Xalq Cəbhəsi, ziyalılarımız demokratiyaya hazır deyil. Bu hazırlıq Heydər Əliyevdir. Ona görə qoy Heydər Əliyev gəlsin. Statı davam edirəm. Bizə isə Qarabağı, Azərbaycanı, millətimizi xilas etmək lazımdır. Mən Heydər Əliyevin gəlməsini istəyirəm. Dövlətçiliyin qədrini bilən adamdır. Təkrar edirəm. Dövlətçiliyin qədrini bilən adamdır. Mən istəyirəm ki, hakimiyyətə Heydər Əliyev gəlsin. Əziz dostlar, mən oxuduğum bu yazı siz şahid oldunuz. Zərdüşt Əlizadənin öz dəsti xətti ilə yazdığı, öz qəzetində yazdığı məqalədir. Və burada görünür ki, Zərdüşt Əlizadə özü Heydər Əliyevin hələ Əbülfəz Elçibəy hakimiyyətə gəlməzdən əvvəl hakimiyyətə gəlməsini arzu edən adamdır və əsaslandırmasını da dedi, gördünüz. Deyir ki, Heydər Əliyev gəlib dövlətimizi xilas eləyəcək, Qarabağ xilas eləyəcək, dövlətini biləcək və s. Heydər Əliyev necə dövlət qurub, hamımız görürük. Ailə, monarxik, korrupsiyada boğulan bir dövlət. Qarabağla bağlı Heydər Əliyevin və oğlunun apardığı bu 27 illik siyasət, 26 illik siyasət nə ilə nəticələnib, onu da gördük. Yəni, fakt bundan ibarətdir. İnsanları ittiham edəndə, insanlara qarşı şübhə edəndə, məncə biraz ədaləti qorumaq daha yaxşı olardı.